olsun. Ölkəmizdə kifayət qədər çox uşaqlı ailələr var. Onlara dövlət tərəfindən qayğı və diqqət göstərilir. Çox uşaqlı ailələr hansı güzəş və imtiyazlara malikdir? Bu haqda ətraflı məlumatı nə etməlidən öyrənəcəyik. Qanunvericiliyə əsasən ölkəmizdə 5-dən çox uşağı olan analar çox uşaqlı hesab olunur və uşaq 18 yaşına çatana qədər sosial müavinət təyin edilir. Müavinətin qiyməti hər uşaq üçün ayrı hesablanır. Hazırda ölkəmizdə 2000-dən çox qadın bu imtiyazdan faydalanır. Bu müavinətin məbləği hər uşaq üçün 105 manat təşkil edir və son 5 ildə onun məbləği 3,5 dəfə artırılıb. Hazırda 2606 çox uşaqlı ana həmin aylıq sosial müavinətlə təmin olunur. 5 və daha çox uşağı olan qadınlar üçün güzəşli şərtlərlə yaşa görə əmək pensiyası və ya sosial müavinət təyin edilir. Müavinəti əldə etmək üçün vətəndaş ailə tərkibi haqqında arayış və uşaqların doğum şəhadətnamələri ilə ərazi üzrə Dövlət Sosial Müdafiə Fondunun yerli şöbələrinə müraciət etməlidir. Sözü gedən sosial ödənişlər təyin edilərkən uşaqların say tərkibinə, doğma övladları ilə yanaşı övladlığa və ya qəyyumluğa götürülən uşaqlardan daxil edilir. Belə ki, 5 və ya daha çox uşaq doğub övladlığa və ya qəyyumluğa götürən, onları 8 yaşına dək tərbiyə etmiş və böyütmüş qadınların 5 il daha tez yaşa görə əmək pensiyası və ya yaşa görə sosial müavinət almaq hüququ yaranır. Eyni zamanda ana vəfat etdiyinə, ana ilə nikaha xitam verildiyinə və ya ananın valideyni hüququndan məhrum edilməsinə görə 5 və daha çox uşağı tək başına 8 yaşına qədər tərbiyə edən atalar da 5 il daha tez əmək pensiyasına çıxa bilər.